Hər vaxtınız xeyir olsun. Bu məhsuldan niyə bu qədər çoxdur? Çünki möhtəşəm məhsuldur. Mən çox bəyəndim və güman eləyirəm ki, siz də bəyənəcəksiniz. Ventilatordur bunlar, zaryadka ilə işləyən ventilatordur. Gəlin birin bir yerdə baxaq. Komplektində zaryadka qoymaq üçün şnuru var. İstənilən öz şnurunuz da gedə bilər, problem deyil o. Pasportdur, bu heç ehtiyac yoxdur ona. Ondan sonra bu da ventilatorumuzun özü. Ventilatorumuzu həm stolüstü ventilator kimi istifadə eləyə bilərsiniz. Bax belə açılır. Olur stolüstü ventilator. Burada düyməsi var, 4 xodu var. Bu 1, zəif, 2, 3 və bu da ən güclüsü. Sonra da sönür. Ondan sonra bax bu ventilatoru əla istifadə eləmək olar harda? Həyət evində yaşayanlar axşam çay içəndə belə yerdə çıxardırsınız bunu həyətə qəşəng və yaxud da ki piknikə gedəndə. Çünki niyə? Bax bu belə uzana bilir. Uzanır, olur böyük. Aparmısınız özünüzlə. İstidə durmaq lazım deyil. Qoşursunuz qəşəng. Zaryadkası da çox saxlayır. Qiymət 20 manat, ünvan və paylaşım tarixi videonun altında qeyd olunub.